Qalanın hər küncündən yuxarı çıxmaq üçün və döyüşlər aparmaq üçün yerlər mövcuddur. Və bu yerlər əslində bu dişlər 50-ci illərdə yenidən əlavə olunub. İlk dövrlərdə bunlar yox idi. 52-58-ci illərdə qalada bərpa işlərindən sonra bax bu dişlər əmələ gəldi. Ona qədər onlar yox idi. Həmin o dişlərə siz qalanın üstündə də rast gələ bilərsiniz. Mən düşünürəm ki, bu qalanın ciddi bərpaya ehtiyacı var və bərpa zamanı onların ilkin görkəminin verilməsi və yaxud da bu işləri görən ustaların xatirəsini əziz tutaraq saxlanılması məsələsi müzakirə obyekti ola bilər. Buradan iki yeri sizə göstərmək istəyirəm. Mərdəkanda olarkən hökmən ziyarət edəcəyimiz yerlərdən biri dairəvi Mərdəkan qalasıdır. Və qeyd etdiyim kimi, bax bu qaladan, dördküncü qaladan ora yeraltı yol mövcuddur. İkinci göstərmək istədiyim yer isə qarşıdadır. O günbəzə diqqət yetirin, ağaclıqların, yaşıllığın arxasından gördüyünüz o günbəz isə mənim ulu babam Abuturab Axundun məqbərəsidir. Bu məqbərənin tikilməsinin çox qəribə tarixi var. Həmin tarixlə, həmin yerdə, həmin məkanda sizi hökmən, inşallah tanış edəcəyəm. Bura qalanın şimal hissəsidir və 2000-ci illərin əvvəllərində baş verən zəlzələdə qalanın ən çox bu hissəsi zərbəyə uğrayıb. Diqqət yetirin, çat izlərini açıq aydın görə bilərsiniz və bir də şimal tərəf olduğunu hardan bilmək mümkündür. Qalanın üç tərəfinin daşları məhz şimal tərəfi qədər eroziyaya uğramayıb. Adətən Bakı kəndlərində şimaldan əsən külək və rütubət daşları çox təsir edir. Kənardan daşların keyfiyyətinin nə dərəcədə dəyişməsini açıq aydın izləyə bilərsiniz. Sirdaş. Rəm gətirəm. Hala baxıram. Rəm latıram. Fala baxıram. Elə bilməyin ki, biz köhnə sənətlərə yiyələnmək istəyirik. Yox, Mərdəkandakı 400 qalanın yanındakı bax bu həyətdə bir qalanın sirri bədii filmi müəyyən epizodları çəkilib. Bax bu su çəninin yerində itin evciyi idi. Hasarın o tərəfində isə atın xallı və yalının qaldıqları yerlər, məskunlaşdığı yerlər bax burada idi. Bu həyat ümumiyyətlə Bir Qalanın Sirri Bədii filminə çox şahidlik edib. Həkim babanın evi bax bu ev idi. Sadəcə sonrakı dövrlərdə həyat şəraitinin yaxşılaşdırılması ilə bağlı bu evdə rekonstruksiya işləri aparıldı. Bax bu yerdə həmin həyətdəki hovuz var idi. Arxada gördüyünüz pilləkanların yerində isə hadı və bıdı kimyəvi reaksiya epizodunu lentə almışlar. Yadınıza gəlir həmin epizod. Gəlin xatırlayaq. Mənim zəfiyim Məhlul, həkim baba. Bax, bu evin yerində qeyd etdiyim kimi rekonstruksiyadan əvvəl həkim babanın evi yerləşirdi. Ümumiyyətlə, Mərdəkanda ən məşhur həyətlərdən biri bu həyətdir. İndi bu həyətin içərisində də özünün xallısı var. Necəsən, əziz dostum? Həngə olacağım at kimi, sən necəsən? Sən at kimi olanda mən də gerək olam it kimi. Filmin epizodlarından biri bax bu küncdə lentə alınıb. Yadınıza gəlirsə, Gündüz Abbasov, yəni Elşən, içəri girmiş həmin o münəccimdən şübhələnir və ona zərbə endirmək istəyəndə Ağahüseyn Cavadov özünə məxsus bir şəkildə kiçilərək yoxa çıxır. Bax, həmin epizod bu yerdə lentə alınıb. Papağı başında, külüngü də əlində.
Bəs sən deyirdin ki... Azərbaycan kinosunda western janrında çəkilmiş 7 oğul istərən bədii filmi ümumiyyətlə bu janrda keçmiş sovetlər məkanında çəkilmiş ilk filmdir. 70-ci illərin əvvəllərində Tofiq Tağızadə Bakının müxtəlif kəndlərində, o cümlədən Mərdəkan kəndində bu filmin müəyyən epizodlarını lentə alınmışdı. Yadınıza gəlirsə, kəndin içərisində Gəray bəyin dəstəsi komsomolçularla döyüşmək üçün hücuma keçirlər və döyüş səhnələrindən biri məhz bax bu küçədə lentə alınır. O zaman küçədə yolu bağlamaq üçün xüsusi qapıdan istifadə olmuşdu. Yadınıza gəlir həmin epizodu xatırlayaq. Qapılar bağlanır, atlılar dayanırlar və evlərin damı o zamanlar belə çardaq stilində deyildi. Düz idi və üstü qırılı idi. Və kəndin sakinləri bəyin qoşunlarına yuxarıdan müxtəlif əşyalar atmaqla onların qarşısını kəsməyə müvəffəq olurlar. Mərdəkan kəndi həm də insanların ziyarətgah kimi gəldikləri, ən çox gəldikləri məkanlardan biridir. Burada bir-birindən dəyərli, bir-birindən tarixçə qədim olan ziyarət yerləri var. Həmin ziyarət yerlərindən biri insanlar arasında çox məşhurdur. Bura Pir Həsən ziyarətgahıdır. Pir Həsən ziyarətgahını dəyərli edən tarixi faktlardan biri ehtimal olunur ki, müsəlmanların 7-ci imamı İmam Musəyi Kazımın qızı Xədicə xanım və onun evladlarının dəfn olunduğu yerdir. Bax, həmin o ziyarətgah buradır. Ehtimal olunur ki, qeyd etdiyim kimi 7-ci imamın qızı və nəvələri burada dəfn olub. Hal-hazırda burada xeyirxah insanların zəhməti nəticəsində və maddi vəsaitin nəticəsində bərpa işləri aparılır. Allah gördüyünüz xoş işlərə görə sizdən razı olsun deyə biz də öz xeyir duamızı əsirgəməyək. Pir Həsən ziyarətgahına gəlincə isə o bizim qarşımızdadır. Bura sizi tanış etməzdən öncə qeyd etmək istəyirəm ki, insanların Allaha ibadət etdikləri, Allaha öz dualarını əsirgəmədikləri, müxtəlif mərəzlərdən yaxa qurtardıqları yerlərdən biridir. İnsanlar bura Allaha dua etmək üçün gəlirlər. Onun üzərində olan kitabələr də bu pirin nə dərəcədə qədim olduğunu və qədim insanların hansı dövrdənsə bura gəldiklərini və Allaha pənah gətirdiklərindən xəbər verir. Gəlin, pirlə yaxından tanış olaq. Gördüyünüz kimi Pir Həsən məqbərəsinin üstündə iki kitabə var. Bu kitabələrdən biri demək olar ki, tamamilə pozulub. Hətta söylədilər bizə ki, bir neçə il bundan əvvələ qədər kitabənin təxminən bax bu hissəsi oxunurdu, mümkün idi. Artıq bildiyiniz kimi Abşerondakı daşlar buranın rütubətli havasından, dəniz kənarında olmasından, yağıntı və soyuğun nəticəsində öz keyfiyyətini itirərək təəssüflər olsun ki, tarixə qovuşur. Amma bu kitabələrin orijinalı şəkilləri vardır və böyük ümidlə biz demək istəyirik ki, yaxın zamanlarda onların köçürülmüş və yenidən bərpa olunmuşunu biz kənar yerdə görəcəyik. Əsas kitabədə isə, qapının üzərindəki əsas kitabədə isə yazılıb, bu mübarək məqbərə Pir Həsənindir. Onu Ulu Xaqan Şah Abbasın əmri ilə inşa ediblər. Kitabələr günlərimizə qədər bax bu şəkildə gəlib çatıb. Pir Həsən ziyarətgahı el arasında hədsiz dərəcədə məşhurdur. Ona görə ki, elin Azərbaycan yurdunun, Abşeronun sayılan, seçilən kişilərindən bir neçəsinin abidəsi, qəbri məhz buradadır.
biz həmin o sərdabəyə yaxınlaşacaq və burada uyuyan möhtəşəm insanların, el arasında böyük hörmətə malik olan insanların xatirəsini də yad edəcəyik. El aqsaqqalı kimi Abuturab Axundun böyük hörməti var idi. Bakı milyonçuları daima bir iş görərkən onunla məsləhətləşərdilər. Axund haqqında mən də böyük fəxrlə danışa bilərəm. Çünki mənim nənəm Axundun nəvəsi idi və bizim evdə hər zaman Axund haqqında, Abuturab Axund haqqında böyük hörmət və ehtiramla danışılardı. Çünki Axund din alimi olmaq etibarilə həm də çox müdrik bir insan idi. Deyilənlərə görə zamanəsinin ən irəlidə getmiş, irəlidə olan ziyalılarından hesab olunardı. Azərbaycan dilindən savayı ərəb, türk, fars və rus dillərini mükəmməl bilərdi. Onun əsərlərində Allah kəlamları haqqında çox dəyərli fikirlər var. O, Azərbaycan tarixində mövcud olmuş iki ayətullahdan biridir. Abuturab Axund zamanəsinin hədsiz dərəcədə böyük ziyalılarından biri olub və Bakı milyonçuları bu və digər məsələlərlə bağlı Axundla məsləhətləşərdilər və Azərbaycanlıların oxumasının elm sahibi olmalarında Axundun böyük zəhməti var. Deyilənə görə, xeyriyyə məclislərindən birində Axundun iştirakı ilə bir mübahisə düşür. O zamanın milyonçularının əksəriyyəti öz qızlarının məktəbə getməsinin əleyhinə çıxış edirlər. Axund bu söhbətə xitam vermək üçün o milyonçulardan birindən soruşur. Eşitdim, qızın xəstələnmişdi. Əlbəttə, deyə milyonçu cavab verir. Bəs nə etdin, deyə Axund soruşur. Erməni həkim lopabıq ambarsumu gətirdim. Axund soruşur, bəs sən nə cür müsəlmansan ki, öz müsəlman qızının üstünə xaçpərəst bir həkimi gətirirsən? Olmazmı ki, öz qızlarımız oxusunlar, elm sahibi olsunlar və öz qızlarımızı, elə öz müsəlman qızlarımız müalicə eləsinlər. Bu hadisədən sonra Hacı Zeynalabdin Tağıyev padşaha 2. Nikolaya məktubla müraciət edir və onun xanımı Aleksandra Fyodorovnanın adını daşıyacaq qız məktəbinin açılması üçün ondan xahiş edir. Axundun xeyr duası ilə yaxın zamanlarda o məktəb açılır və Axund Abuturab öz nəvəsi, mənim nənəm Seyid Nisə xanımı o məktəbə təhsil almağa göndərir. Bu məktəbin ilk müdavimlərindən biri də mənim nənəm idi. Azərbaycanın ilk təhsil almış qadınlarından biri. Allah bu kişilərə rəhmət eləsin. Onlar böyük insanlar olublar. Hacı Zeynalın Tağıyevlə Abuturab Axund arasında məşhur bir diyaloq var. Siz bu əhvalatı bilirsiniz. Mən Mərdəkanda keçən dəfə olduqda onu sizə tam olaraq söyləmişdim. Fəqət bu söhbətdən sonra Hacı vəsiyyət etmişdi. Mən öləndə məni o kişinin ayağının altında dəfn edərsiniz. Çünki onun ayağının altını biləni mənim başım bilməz. Əgər bilsəydiniz ki, mən bunu elə belə dəb xətrini eləyirəm, baş qoşmazdım. 1908-ci ildə Axund Hacı Mirzə Abuturab Axundzadə vəfat edərkən Hacının xahişi ilə Murtuza Muxtarov onun üçün məqbərə tikdirir. Gördüyünüz bu məqbərə həmin o dövrdə inşa edilmişdir. Bunun özünün maraqlı bir tarixi var. Mən bu tarixlə bağlı irəlidə sizə məlumat verəcəyəm. Çünki bu məqbərə yenidən bərpa olunub. Amma orijinal daşlar hələ də qorunub saxlanmaqdadır və burada çox gözəl bir hikmət var. Qeyrət lazımdır bu işdə. Hacının qızı Sara xanım uzun və əzablı bir ömür keçmişdi və 1991-ci ildə vəfat edəndə onu burada, atasının yanında dəfn etdilər. Atası isə öz vəsiyyətinə əsasən 1924-cü ildə sentyabr ayının birində öz Mərdəkandakı bağında sakitcə vəfat etdikdən sonra ayın 4-də torpağa tapşırıldı. Vəsiyyətinə əməl olunaraq onu Abuturab Axundun ayağının altında dəfn etdilər. İnsanlar bu yerə həm də hacının qəbrini ziyarət etmək üçün təşrif buyururlar. Bəlkə Mərdəkanın ən gözəl və ən dəyərli yerlərindən biri də bu insanların dəfn olunduğu yerlərdir. İrəlidə daha bir qəbir var. Səlimxanov Zeynal bəy Ağabəy oğlu, məşhur soyadlardan birinin nümayəndəsi, hacının kürəkəni də bu yerdə dəfn olunub. Bura gəldikdə
bu yeri ziyaret ettik de.